Bu gün mayın 7-sində səhər saatlarında Sabirabad rayonunda yol nəqliyyat hadisəsi baş verib. Şəhriyar kəndində traktorun qoşqusunun aşması nəticəsində 5 nəfərin öldüyü bildirilir. Daha bir nəfərin xəsarət aldığı deyilir. Xəbərdə vurğulanır ki, ilkin ehtimallara görə ölənlərin hamısı pambıq tarlasında işləməyə gedən qadınlar olub. Traktorun qoşqusunun su kollektorunu açdığı və qadınların orada boğulduğu bildirilir. Ölənlərdən üçünün bir ailənin üzvü olduğu söylənilir. Verilən məlumata görə, traktoru idarə edən Şəhriyar qəsəbə sakini, ailə üzvlərini və yaxın qohumlarını tarlaya işləməyə apararkən qəzaya düşüb. Sabirabad rayonunda baş verən yol nəqliyyat hadisəsində ölənlərin sayı 6-ya çatdığı bildirilir. Verilən məlumata görə, qəzada xəsarət alan qadınlardan biri Şirvan şəhər mərkəzi xəstəxanasında vəfat edib. Qəza nəticəsində ölən şəxslərin adları məlum olub. Bunlar Bağırova Elnarə İbrahim qızı, onun qızları Bağırova Fatimə Teymur qızı, Bağırova Zəhra Teymur qızı, onların qohumları İmanova Məlahət Mehbalı qızı, Qasımova Xəyala Əbüləsən qızı və Qasımova Günay Tofiq qızıdır.